Teta Ritm Psixologiya Mərkəzinin rəhbəri, biznes və həyat koçu, reiki təlimçisi Səbinə Dadaşova qonağımız olacaq. Teta Healing nədir? Onun vasitəsilə həyatımızı necə yaxşıya doğru dəyişə bilərik? İntuitiv anatomiyanı bilmək kimlərə vacibdir? Həyatımızı enerjimizin hesabına necə dəyişmək mümkündür? Bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardiyolog Rasim Məhərəmovun təqdimatında sağlam yaşamaq həftə içi 5 gün ictimai kanalda. Bəli, insan psixologiyasının sağlamlığına təsiri. Bax, bundan biraz bəhs edəcəyik. Biraz da belə deyək, bu fikirlər paramedikal səslənsə də, amma tam olaraq belə deyək, bir insanın sağlam olması üçün onun orqanlarının sağlam çalışması, anadan gəlmə qüsurlarının olmaması, xroniki xəstəliklərin, altda yatan proses, bütün bunlar hamısı önəmlidir. Amma yanaşı olaraq insanın burada da gərək psixologiyasında onun ruh sağlığı da yerində olmuş olsun. Çünki daimi tədirgin insanlarda illaki müxtəlif bir problemlə qarşılarına çıxır. Mən indi bunu bəsit bir formada söylədim, amma studiyamızın qonağı tam olaraq bu işin mütəxəssisidir. Biraz da onların fikirləri alaq, bərabər eşitək, agah olaq söhbətlərdən. Teta Ritm Psixologiya Mərkəzinin rəhbəri Səbinə xanım Dadaşov studiyamızın qonağıdır. Xoş gəlmişsiniz Səbinə xanım. Xoş gördük. Təşəkkür edirik gəldiyinizə görə. İstəyərdim biraz tamaşaçılarımız sizi tanısınlar. Mən Səbinə Dadaşova, həyat koçu, Teta Healing üzrə mütəxəssis, təlimçi, NLP praktikasının təlimçisi, reiki praktikanın təlimçisiyəm və hipnozun təlimçisiyəm. 2013-cü ildən yəni həyat koça başladım və o yol məni gətirib Teta Healing-a çıxartdı. İndi ən çox yəni Teta Healing-in təlimləri ilə məşğulam və individual seanslar, əlbəttə ki, psixoloqam. Karvasarski adına institutu bitirmişəm Sankt-Peterburqda və indi Teta Healing mənim ən belə sevimli metodikamdır ki, mən onunla məşğulam. Teta Healing nə deməkdir? Bizə bir açıqlamasını verərdiniz. Teta Healing psixologiyanın bir yanaşmasıdır. Aha. 1994-cü ildə Amerikalı Vienna Stable tərəfindən yanı yaradılıb. Və indi demək olar ki, 125 ölkədə belə yəni inkişaf eləyir, sürətlə yəni insanlar bu metoda öyrənirlər, təlim alırlar və özlərinə kömək eləyirlər və yaxınlarına yəni kömək eləyirlər. Yəni məqsədləri budur. Vienna Stable özü hərçəng xəstəliyinə yoluxmuşdu və ona həkimlər diaqnoz qoydu ki, 2 ay ömrü qalıb. Və bu metod oradan yaranıb. Yəni, Vienna Stable öz üzərində işləyərkən, öz məhdudlaşdırıcı inancılarla işləyərkən bu xəstəliyi elə bir aradan götürüb və uca 60 neçə yaşı var və şükür Allaha ki, sağlamdır. Və o diaqnoz, həkimlər özləri şokda idi. Necə? Yəni, deməzdim ki, tam yəni, oradan keçib, amma necə deyim, dayanıb, yəni xəstəlik dayanmışdı. Və Vienna Stable bu metodu başladı inkişaf eləməyə və insanlara yaymağa. Gəlin, biraz daha başa qayıdaq. İnsan düşüncələrinin psixologiyasının sağlamlığa təsiri barəsində danışaq. Psixologiya birbaşa, yəni insanın sağlamlığı ilə əlaqəlidir. Çünki psixoloji stabil olmayan insana biz sağlam deyə bilmərik. İnsan hər gündə, yəni öz hərəkətlərində, emosional vəziyyətində, yəni o öz psixoloji vəziyyətini nümayiş etdirir. Və insan əgər aqressivdirsə, məsələn, iş yerində, ailədə, əlbəttə ki, o onun göstəricisidir ki, psixoloji vəziyyət stabil deyil. Yəni, ona görə də əlbəttə ki, psixologiyamız birbaşa sağlamlığımızla yəni, əlaqədədir. Əslində, bizim
mental değerlerimizdə belə bir sözler var. Keçmişdən gələn, məsələn, sağlam bədəndə sağlam ruh olar sözü deyilmişdi. Məsələn, bu söz elə bunun açıqlaması bizim bugün bəhs etdiyimiz mövzulardır. Bu çox gözəl bir başlıqdır və sağlam bədəndə, yəni bir-birinə əlaqəlidir, o deməkdir. Və yaxud da ki, indi nə əkərsən, onu da biçərsən məsələsi var. Yəni, kvant fizikası indi ortaya qoyuldu və bilindi ki, düşüncələr insanın günlük həyatında və ümumiyyətlə günlük həyatlarda birləşir, insanın bir həyatı formalaşır. Bu kvant fizikasını bunu izah edir. Yəni, insanın düşüncələri onun həyatında öz əksini tapır. Gəlin, xəstəliklərdən danışaq. Hansı problemləri özünə cəlb edə bilir o dediyimiz negativ düşüncələr? Hələ siz dediyiniz kimi sağlam bədəndə sağlam ruh. Əlbəttə ki, bütün xəstəliklər bizim negativ düşüncələrin əsasında yaranır. Yəni, bu TT Healing metodikasında elə bir texnikalar var ki, yəni biz məhdudlaşdırıcı inanclarla işləyirik və hər bir xəstəliyin ikinci dərəcəli faydaları var. Yəni, şuurlu vəziyyətdə biz desək ki, məsələn, ən çox yayılmış indiki zamanənin xəstəliyi, xərçəng xəstəliyi. Bütün alimlər də onu deyib ki, bu küskün və bağışlaya bilməyən insanların xəstəlikləridir. Yəni, bunu sübut ediblər. Və elə bir şey var ki, bu negativ düşüncələr və negativ enerji hansısa bir orqanda toplanırsa, bir müddətdən sonra xəstəliyə çevrilir. Çünki insan bunu buraxa bilmir. Yəni, inciliklər, küskünlülər, ağrılar, travmalar, məsələn, qara ciğərdə toplanırsa, əlbəttə ki, bir müddətdən sonra onu xəstəliyə gətirib çıxarılır. Və TT Healing-in texnikalarından biz istifadə edərək həmin bu ikinci dərəcəli faydaları tapırıq. Sonra məhdudlaşdırıcı inancları üzə çıxarırıq. Yəni, ola bilsin, nə qədər lazımdır gedirik keçmişə, haradan yaranıb o negativ düşüncə. Mənbəsi haradadır. Aha, mənbəsi haradadır. Harada o yaranıb, harada o hisslərlə işləyirik. Yəni, elə bir həmin o hərçəng xəstəliyinə sözümü gətirəyim. Seanslarda qadınlarla işləyirəm, individual seanslarda. Və qadın deyir ki, yəni, məndə hərçəngdir. Əlbəttə ki, biz başlayırıq seansa, dinləyirik. Çünki insan gəlir, elə olur ki, heç bilmir haradan başlasın, haradan bitirsin, problemi çoxdur. Və mən sualı verəndə ona ki, sizin ikinci dərəcəli faydalınız nədir bu xəstəlikdən? Xanım deyir ki, nə ola bilər ki? Yəni, hərçəng mənə nə gətirə bilər? Sonra biz başlayırıq daha dərinə getməyə və hansı ildə, neçə il bundan öncə bu xəstəlik yaranıb, o zaman onun həyatında nə baş verir və aşkar olunur, məsələn, problemi olub işdə. Və yaxud da ailədə həyat yoldaşı ilə bir boşanma bir prosesi baş verib və o, yəni bu şeyləri bərpa eləmək üçün və yaxud yoldaşını geri qaytarmaq üçün bu xəstəliyi özünə cəlb eləyib. Yəni, bunun ikinci dərəcəli faydası budur. Genetik, əlbəttə ki, genetik faktoru da var. Yəni, deyə bilmərik ki, genetik faktoru yoxdur. Əgər nəsildə, gendə bu xəstəlik varsa və bu keçir, onu da biz gedirik genetik səviyyəsinə. TT Healing-də elə bir çox maraqlı bir texnikalar var. Biz 4 səviyyə ilə işləyirik. Bu baza səviyyəsidir, tarixi səviyyədir, genetik səviyyədir və elə bir ruhun səviyyəsidir də elə deyirik. Rusya ona deyilə, Urvin Duşi. Yəni, orada bütün məhdudlaşdırıcı inanclar yazılır. Və insanla işləyəndə elə bir şeylər çıxır ortaya ki, insan özü də başa düşmür, məsələn, bu haradan gəlir. Və biz onu necə yoxluyuruq? Əzələ testi ilə. İnsan yəni özü durur, çox gözəl bir əzələ testi var və biz o inancı, yəni,
mütəxəssis qulaq asır, əlbəttə ki, 3 dəfədən çox insan bir şey deyirsə, məsələn, deyirsə, mən yəni xəstəyəm, mən öləcəyəm, mən layiq deyiləm burada yaşamağa, yəni mən ya da mən məsələn yaşamaq istəmirəm, 3 dəfədən çox bu şeyi insan təkrar edirsə, bu onun məhdudlaşdırıcı inancıdır. Və biz onu əzələ testi ilə yəni test edib və insan özü də görür, özü də şoka düşür ki, axı bu məsələm elə şey var ki, insan deyir ki, bu mənim hissim deyil. Ola bilər, o genetik səviyyədən gedir. Biz onu genetik səviyyədə test edirik və insan onu özü görür, özü başa düşür ki, bu genetikdən gələn bir məhdudlaşdırıcı inancdır ki, genlə olaraq, yəni bizim atamızdan, anamızdan bizə keçir. Və biz oyuna çox dərin bir texnikadır. Yəni, mən hər bir psixoloji yanaşmaya hörmət edirəm və özüm də hər bir psixoloji yanaşmadan keçmişəm demək olar ki. Amma Theta Healing daha dərin, daha orada bir gözəl bir texnika var, dərin qazma. Rusiya ona raskopki deyirlər. Yəni, o seansda sual-cavab şəklində yəni, keçirilir və insanın bloklarını biz elə aşkara çıxardırıq və onları demək olar ki, iptal edirik. Bunlar hipnoz zamanı edirsiniz? Yox, hipnoz yoxsa zamanı deməzdim. İnsan şuurlu şəkildə yəni, bunu özü cavab verir. Sadəcə olaraq, yəni, Theta Healing seansında beyin Theta dalğada işləyir. Və Theta dalğa daha bizə elə bir, necə deyim, dərinə getməyə icazə verir və insanın şuuru altında o yazılan bütün məhdudlaşdırıcı inanclar üzə çıxır. Və biz onun mənbəyini tapırıq və biz onun harada yaranmasını tapırıq. Çox vaxt olur ki, uşaqlığa aparır. Yəni, orada onu tamamlayırıq, bitiririk. Ən, bilirsiniz, bu texnikanın nəyi xoşuma gəlir ki, insan özü onu dərk eləyir. Hardan bu yarandı və o çox vacib bir nüansdır ki, insan özü dərk eləsin onu və onu dərk eləyəndə beynimizdə yeni neyronlar əmələ gəlir və o onun elə bir bloklarını hamısını, necə deyərlər, yox eləyir. Çox gözəl bir texnikadır, çox dərin bir texnikadır. Belə bir anlam var, ümumiyyətlə, bu sahədəki. Enerji, hər bir çevrəmizdə olan hər bir şey bir enerjidir. Məsələn, bir adını söyləməyim, bir nəfər alim, bu sahədə çalışan bir alimi əsərini oxumuşdum bu barədə. O təklif edirdi ki, bir anlıq gözünüzü yumun və çevrənizdə eşitdiyiniz hər şeyin bir enerji olduğunu düşünün. Yəni, insan inandığı kimi bir şeyi görür. Və sonra siz özünüz də o enerjinin bir parçası olduğunuzu düşünün və bu şəkildə gözünüzü açaraq artıq həyatınızı o şəkildə davam edin. Çünki fizikanın qanunları var ortada ki, enerji itmir. Enerji bir formadan digər formaya keçir. Və bunlar hamısı əslində bəlkə tamaşaçılarımız deyəcəklər ki, xəstəliklər və tibdən biraz uzaqlaşırıq. Əslində qalsa tamamlayırıq, uzaqlaşmırıq. Çünki bunlar bir-birini tamamlayır. O başdan dedim axı sağlam bədəndə sağlam ruh olar. Bizim psixiatriya elmi var da, deyək ki, düzdürmü? Tip elminə içindədirmi? Bəli, içindədir. Nə problem var o insanlarda? Heç unutmaram bir gün günlərin birində bunu söyləyəcəm ki, tam olaraq sualımızı izah edə bilim enerji ilə bağlı. Günlərin birində bir alim psixiatra sual verdim. Çox tanınmış bir professordur. Sual verdim. Dedim ki, ruhi xəstə kimə deyirlər? Bax, çox elə sadə bir sual verdim. Mənim ta bu tələbəlik illərimdə olan bir sualımdır. O, bu masasının üzərindəki bu fincanı göstərdi. Dedi, bu nədir? Dedik ki, fincan. Dedi, neçə nəfərsiniz? Dedik ki, biz 8 nəfər idik. Tələbə yoldaşlarım idi. Kimlər maraqlıydı, biz yaxınlaşmışdı o professora. Dedi ki, 8 nəfər də razıdır mı bu fincandı? Dedi ki, bəli. Dedi, bura indi bir nəfər gəlib desə ki, bu zürafə balasıdır, fincan deyil. Siz onu ruhi xəstə kimi baxacaqsınız? Dedi ki, baxacaq. Dedi, bəs bura gəlsə 130 nəfər desə ki, bu zürafə balasıdır, siz 8 nəfər də deyirsiniz ki, fincandı.
O zaman ruhi xəstə kim olur? Dedi ki, o zaman da biz oluruq ruhi xəstə. Deməli, hər şey nisbidir. Nisbilik nəzəriyyətindən irəli gəlir və enerji tam olaraq bu nisbiliyin ortasında yer alan bir anlamdır və bizim orqanizmamıza birbaşa təsir edir. Çünki biz də o enerjinin bir parçasıyıq. İstəyərdim enerji haqqında və onu sağlamlığımıza və sizin praktikanızdakı, fəaliyyətinizdəki o biraz anlamı bizə açıqlayasınız. Fikirləşəndə ki, kainat özü bir enerjidir. Bəli. Və kainatda olan hər bir şey enerjidir. Yəni biz özümüz də enerjiyik, siz dediyiniz kimi. Əlbəttə ki, biz hər gün hansısa bir enerji ilə doluruq, yəni yüklənirik. Əgər biz pozitiv enerjini özümüzə, yəni yükləyirik, onu da biz insanlara ötürürük. Yəni insanlara nəyi ötürürük, onu da alırıq. Əgər biz məsələn dururuq negativ bir vəziyyətdə və hər şeydən narazıyıq, əlbəttə ki, elə bir insanları da öz həyatımıza cəlb eləyirik. Eyni dalğada olan insanları. Yəni nəyi ötürürsən, hansı bir enerjini ötürürsən, o enerjini də alırsan. Pul məsələn, insanlar deyir ki, yəni məndə yəni pul azdır, mən pul çox qazanmaq istəyirəm. Pul da bir enerjidir. Yəni onu biz qəbul eləyəndə çoxların yəni pul enerjisinin qabağında qorxu var. Yəni deyirlər istəyirik. Amma sualda, seans zamanı sual veririk ki, əgər sizin, məsələn, nə qədər pul lazımdır sizə? Məsələn, deyir 100 min, 50 min, nə bilim, kimindir, nisbidir də, hamısında, yəni 200 min istəyirlər, 10 min istəyirlər, biri 1000 manat istəyir. Əgər bu pul sizdə olsa, nə baş verər, yəni ən pişi həyatınızda nə baş verər? Bax, o zaman insanın blokları çıxır üzə. Çoxsu deyir, məsələn, ola bilsin ki, mən özümü biraz yuxarıdan apara bilərəm. Yəni, qorxu, blok. Enerjini, o bloklarda enerjini elə bil bağlayır. O pul enerjisi o insana gəlmir. Çünki onun blokları var. Yəni, hər bir şey enerjidir. Sevgi də belə, yəni, məsələn, elə insanlar var ki, deyir ki, mən sevmək istəyirəm və sevilmək istəyirəm. Amma onu, məsələn, o da enerjidir axı, sevgi də bir enerjidir. Məsələn, onu danışdıranda, onu ilə seans keçirəndə və onun o qədər blokları çıxır sevgi ilə əlaqəli. Və yaxud insan uşaqlıqda, məsələn, anası çox vaxt olur ki, analar uşaqları, məsələn, vurur. Və uşağa deyir ki, mən səni sevirəm və ona görə bunu elədim. O moment insan, yəni uşaq, o başa düşmür axı, bəli, anam məni sevir və anam məni vurub. O enerji, negativ enerji onun hansısa bir hüceyrələrinə yüklənir və o uşaq böyüyəndə, eşidəndə ki, mən səni sevirəm, kimsə ona deyir də, məsələn, ailə qurur və o eşidəndə ki, mən səni sevirəm, onun assosiasiyası, o enerji aktivləşir və onun assosiasiyası gedir ki, sevgi ağrıdır. Və o insan özü də başa düşmədən, şuuraltı onu qorumaq üçün başlayır bu münasibətləri kəsməyə. Hansısa bir situasiya əmələ gəlir ki, yəni insan ondan uzaqlaşır, münasibətlər soyuyur. Yəni hər bir şey enerjidir. Ona görə də biz Theta Healing-də əlbəttə ki, yaradanın o gözəl bir təmiz bir enerji ilə işləyirik və insanın o negativ olan hüceyrələrdə yüklənən bütün o negativ enerjini təmizləyirik və insanı köklüyürük pozitiv enerji, müsbət enerji. Və onda çox gözəl bir texnika var Theta Healing-də, hiss yükləmələri. Yəni hiss yükləmələri o düzdür, ona bir qısa zaman lazımdır. Yəni 5 dəqiqənin içində əgər insan gəlir depressiyadadır və halı çox pisdir, onu 5 dəqiqənin içində hiss yükləmələri ilə o vəziyyətdən çıxartmaq olar. Necə o işləyir? Yəni
Bir insan deyir ki, mən sevmək istəyirəm. Sual verəndə ki, sən o hissi bilirsən, sevmək nədir? Məndə olub elə bir təcrübə və qadın oturub və de, yəni, fikirə getdi. Bir dəqiqədən sonra qayıtdı, dedi ki, yox, mən o hissi yəni, bilmirəm o necə bir hissdir. Və o insan əgər bilmir o his necədir, yəni sevmək nədir, o insan heç vaxt sevə bilməz. Və o his yükləmələrini biz yükləyirik. Bizim söhbətimiz davam edəcək. Çox maraqlıdır, mən bölmək istəmirəm. Amma sujetimiz var. Biz getdik Teta Ritm Psixologiya Mərkəzinə və gördüklərimizi sizlərlə paylaşaq. Səbinə xanım, bir məqam var. Klassik təbabətdən öncə, ümumiyyətlə bu Hindistanda və Tibet təbabəti, bu Çində yaranmış bir təbabət vardı və daha çox sonra oradan şərq boyunca daha çox yayılmış və şərq adət-ənənələrinə uyğun olaraq bir söylədiyiniz fikirlər əslində bir təbabət qismində insanların sağlamlığı naminə tətbiq olunan üsullara çevrildilər. Onlardan bir məqamda var, çakralar deyilir. Çox az zamanımız qalıb, bunun haqqında biraz məlumat verərdiniz. Çox gözəl sualdır. Mən özüm təlim apararkən, yəni bu texnikaya öyrədirəm və çakralar çox bizim yəni bedənimizdə vacib bir rolu var. Yəni, çakralar əlbəttə ki, bizdə bloklansa, enerji axmır və bizim auramız, yəni hər bir insanın aurası var. Auraya, necə deyim, belə bir boşluqlar yaranır. Çakralar 7 çakrada elə bil bizim arxa tərəfdə yerləşir və onlar enerjini normal axanda onlar çox gözəl bir aura yaradır insanın ətrafında. Və o çakralar blok olanda boşluqlar yaranır və bu boşluqlara çox neqativ enerjilər yüklənə bilər. Çox vacibdir bizim çakralarımız doğrudan da normal işləsin və o enerjini bir-birinə bloksuz ötürsün. Yəni, bu texnikaya mən çox önəm verirəm. Və hər gündə özüm, öz çakralarımı, yəni demək olar ki, açmağa açıqdır, amma o texnikanı öz üzərimdə hər gün eləyirəm. Təşəkkür edirəm sizə, minnətdaram çox dəyərli fikirlərinizə görə. Bax, belə, bunlar da var, maraqlanmaq lazımdır. Daha ətraflı detalları öyrənmək istəyən insanlar müraciət etsinlər Səbinə xanıma və yerində bütün suallarına cavab tapacaqlarından əminəm. Studiyamızın qonağı Teta Ritm Psixologiya Mərkəzinin rəhbəri Səbinə xanım Dadaşova idi. Təşəkkür edirəm, dəvətimizi qəbul edib iştirak etdiniz. Bu isə D-Pavit qismində olunan D vitaminidir. Buyurun, sizə təqdim edəcəm. Minnətdarım. Biz bir proqramın daha yekununa gəldik və sağlam bədəndə sağlam ruh olar. Yəni, biz mədəmizi, orqanizmamızı fiziki olaraq orqanizmamızı qidalandırırıq, amma qəlbimizi, ruhumuzu da qidalandırmamağı hər bir zaman qidalandırmağı unutmamalıyıq. Çünki ikisi bir arada olduğu zaman biz insanıq, şüurluyuq, fərqliyik və öndəyik hər bir zaman Allahın şaheseriyik. Sağlam olmaq arzusu ilə hər kəsə sabahın anonsunu izləməyi unutmayın. Sabahdək.